Salam dostlar, hər kəsə salam. Bu günlərim sizə biraz fərqli elanlardan bəhsedəcəm. Xadimə təmizləyici elanlarının daha çox ehtiyac olduğuna görə qruplarda bəhsedən çoxdur. Ona görə təmizliyi ilə bağlı elanlara nəzər yetirəcək. Deməli, burada beta T şirkətinə ehtiyac var. Bu səfirəmlə bizə dərnəqli yolunda yerləşir. Xadiməçiyə ehtiyacları var. 4600 manat arası maaşdır, 25-55 yaş arası. Normaldır, yəni 8-dən 5-ə kimi iştirakdır. 012-408-6695-ə əlaqə saxlaya bilər. Sonra başqa bir dənə burada maraqlılar yenə baxıram. Klinikalar filan da bunlar qədər yox. Bu kamibeli var burada, 300 manat maaş verir. O da həssində maaşı da bir işlə deyil. Upholding var. Selection Gallery var. Səkəndə var nə elanlardır? Baxaq. 400-500 manat arası maaş yazıblar. Nömrələri də var. 055-622-07-47. Hər il müəllimdir. Burada da iştirakı 96 yazan 450 manat. Bu da uyğundur. 40 yaş arası aktarır. Sonra başqalarına baxaq yenə. Azərmet şirkəti var. 304 manat verir. Yəni, biraz maaşı yüksək olanlara nəzər yetirmək istəyir. Zeytun Pharma var. 2 manat verir, 4-4 verir, 4-4 qaldırır. Zeytun Pharma. Deməli, 012-404-04-88. Quliyeva Turan xanımdır. 45-50 yaş arası istəyir, əlaqə saxlaya bilərsiniz. Həmçinin başqa elanlarımıza da baxaq. Qaraqaşlı broiler şirkəti var burada. 500-600 manat maaş verir. Məncə yaxşı maaş dərəcəsində. 25-45 yaş arası. 055-909-39-81. Şəfa xanımı əlaqə saxlaya bilərsiniz. Əmək haqqı 600 manatdan qalxır. Amma iş şəraitdə çətin ola bilər, nəzərə alın. Sonra başqa yenə elanlara nəzər yetiririk. Bir də onu deyim ki, yəni, heç bir şirkətə öncədən ödəniş ödəməsin. Sadəcə olaraq gedib işləyirsin. Yəni, ola bilər ki, işə götürmə mərkəzləri ola bilər, onların adından elan paylaşırlar, kadrlar mərkəzi filan. Heç birinə allanmışlar. Otellərə baxaq. Burada butik otel var. 304 manat arası maaş verir. İş vaxtı, deməli, səhər 11-dən, axşam 7-dən 400 manatdır. Nömrəsi 012-493-01-01, 052-251-8-21, Şahlar bəy, əlaqə saxlaya bilərsiniz. Sonra, başqa nə var burada bir baxaq maraqlı olanlardan? Xadimə, Teknogrup, Lavanda Klinik, çox maraqlı olanlardan. Qabiyan elanda var, Divan Ekspresi, tələb olunur. Onu da bir nömrəsini əlaqə saxlaya bilərsiniz, ehtiyac olar bəlkə. Divan Ekspres, Nərmanoda yerləşir. Deməli, 012-564-25-55 Rəsul müəllimə əlaqə saxlaya bilərsiniz. Saat 2-dən 11-ə kimi, 2-ci növdə 20-45 yaş arası. Otel sistemindən Art Club var. Art Club otelindən əlaqə saxlayaq, baxaq. Deməli, 012-492-20-13-055-520-20-13 Kamran bəyli, 97 iş qrafiki, 506 manat normal maaşdır. Aha. Deməli, Art Club Otel. Sonra keçirik başqa elanlarımıza baxırıq burada. Deməli, pizza şirkəti var. Bax, bunlara var. 400 manat maaşdır. Təbii iş saatı da azalacaq. Saat 10-dan 7-yə kimi. 400 manat normal maaşdır. 050-291-77-35 20-50 yaş arasında iş saxlar. Əlaqə saxlaya bilər məncə. Sonra başqa burada Azərin Net yenə var. Başqa yenə təmizləyici elanlarına baxırıq. Kainat Ticaret Mərkəzi var burada. Dad MMC var. Kainat Ticaret Mərkəzinə baxaq. Kainat Ticaret Mərkəzində 055-236-00 Akif müəllimə əlaqə saxlaya bilərsiniz. 9-dan 5-ə kimi 400 manat arası maaşdır, normaldır hər halda. Başqa burada nələr var? Van Ekspresi dediyi, təmizləyicilər yenə
Bir süpermarketler var. Art Club Otel var. Sonra Azerimet, Rahat Telekom var. Flower Premium var. Rahat Telekom'a bakarsın. Otakların təmizlənməsi. Varın həm də iş saatleri 9-dan 6-ya, 10-dan 4-ə kimi. 2 saatdan başlayır maaş. 055, 525, 44, 04, 077, 406, 46, 24. Şəmməlinə əlaqə saxlaya bilərsiniz. Başqa təmizlik elanlarımız da yenə nəzər yetirək. Flower Cleaning. Bu təmizlik şirkətləri toplu formatlı istəyir. Ona görə bunlar istəyirlər üçün yönləndirmək. Safir Otel var. Safir Otelinə əlaqə saxlaya bilərsiniz. Bunların bir əlaqə nömrəsinə baxaq. 050-229-89-89. Əgər zəng çatmasa 012-498-90-08-ə əlaqə saxlaya bilərsiniz. 18-40 yaş arası 4-5 maaş verir, yaxşıdır. Elanlardan xəbərdar olmaq üçün kanalımıza abunə olsanız daha yaxşı olar. Hər gün yeni-yeni elanlar paylaşa bilir, xəbərdar ola bilərsiniz. Başqa xadimə elanlarından yenə baxırıq, nə var burada. Mian Group, Trump firması, Test Group, yəni əsas maaşları toplumun aşağıdır. Çox az dərdən artıq, bir az normal maaşdır, 500-600 manata bizim kafeyə xırman firması çox az verir, 200 manat maaş həqiqətən azdır. Başqa təmizlik yenə Svam Otel var burada. Svam Otelin nömrəsini verin sizə. Bu arada təmizlikə ehtiyac var. Deməli, 070-490-05-08-304 manat maaşdır. 8-dən belə iş saat aldım, sərf eləyərim mən də, yəni bir xanımı əlaqə saxlaya bilərsiniz. Bu da bir dənə də elan var, 560 manat maaşı. Belə deməli, Flower Cleaning, təmizlik şirkəti, tabi sərf eləmək. Məşhur otellərdən Days Otel var, bununla nömrəsini verin, hər ehtimala qarşı əlaqə saxlaya bilərsiniz. Burada da yəni işçiyə ehtiyacı var, 070-255-18-08. 012-310-07-20 Rəşad müəllimə əlaqə saxlayın. 7-dən 3-ə, 3-dən 11 iş saatı azdır. Mən də 3-4 manat normal buradan əlaqə saxlaya bilərsiniz. Həmçinin başqa. Burada Alfa Hotel and Hostel var. Bu hosteldir, tam otel deyildir, yəni yarım oteldir. Burada yəqin cəndə otaqların təmizlənməsi olar. Balaca az otaqlar olur. 050-822-50-60 012-525-56 Aslan müəllim, Murad müəllim əlaqə saxlaya bilərsiniz. 8 saatlı iş yerindir. Tərpəldi məncə. Fairmont Baku. Bax, burada qəşəng olar. Məncə, kariyerə qurmaq üçün yaxşı yer başlanırsın. 012-565-48-48 İnsan resursları bunların əlaqə saxlaya bilərsiniz. Sonra başqa xadimə haradır bu? Dərs evi. Çox ümumitek deyil. Altus Hotel ən çox az ürünləri, maaşları. Manor Otel var. Manor Otelə baxaq. Mən əsasən istəyirəm otel sistemi olsun ki, daimi olsun. Yəni, restoran kafe sistemində müvəqqət olur işte. Otel sistemi eləsi daimi iş yeri. Manor Oteldə saat 9-dan 7-yədən iş qrafik, 35-50 yaş arası. 055-222-0011 Arzu xanım əlaqə saxlaya bilərsiniz. Həmçinin Qarasqoy nömrələri var. 012-565-94-99 Nümaraqlıdır. Bu da əlaqə saxlamaq olar. Sonra Altus Hotel çox az maaş verir. 200 manata dəyilir. Our Room. Dərs evi var burada. Tədris mərkəzidir. Bax, bunlarda da yaxşıdır. Yəni, daimi iş yeri kimi işləmək olar. İş qrafiki də azdır. 8-dən 4-ə, 10-dan 6-ya, 12-dən 8-ə. 400 manatdan başlayıb. 050-290-27-89 Fidan xanımdır. 012-310-08-10 Qarasqoy nömrəsi var. Əlaqə saxlaya bilərsiniz, əgər zəng çatmasa. Məncə bu dərsi daha yaxşıdır maaşına görə. Üstəl maaşlı işlərimizdən xadimə Old City Hotel var. Bax, bu daha yaxşıdır maaşı. 400-500 manat arasıdır, əlaqə saxlamaq olar. 8-də başlayırıq, yəqin ki 10 saat, 8 saat işləyir.
012-497-9914 012-497-9914 Bu nömrələrə əlaqə saxlayırsınız. Gəlin xanım. Hop, bir. Sonra. Başqa, yəni maaşları normal olan işlərə yenə də baxırıq. Aha, rayon yeri sərf eləməz. Evdə təmizlik var. Gözətli işi var. Konfigmenində hospital. Xadimə, Evrop günü. Konfigmenində Talika. Sonra baxaq. Başqa, Harmonia Hotel var burada. Kafkaz Point Hotel. Bax, bura da yaxşıdır. İş yeri, yəni daim iş yeri axtaranlardır. Pandemiyaya görə məndə yaxşıdır. Deməli, 8-dən 5 çəkimi normaldır. 012-510-7878 Kafkaz Point Hotel nə vardır, baxıya bilərsiniz. Harmonia Hotel var burada. Otel var, deməli, 055-208-08-30 İkinci müəllimə əlaqə saxlayırsınız. 9 saatlıq iş praktikidir. 204 manat arası. Yəqin ki, birinci ay 300 olur, sonra artacaq maaş. Yəni, bu qədər. Başqa, yenə də demək istəyirəm, yəni, burada var, yəni, Crossway Hotel. Yəni, işlər çox təsirindir. Sadəcə axtarmaq, işləmək lazımdır. Yəni, birinə yox, bir neçəsinə zəng eləyin, hansı boşluqda orada qalıb işləyə bilərsiniz. 012-406-0132 Reception-in əlaqə saxlayırsınız. Kadrları yönləndirirlər. 9-dan 6-ya, 8-dən 5-ə iş qıraqdır. Crossway Baku Hotel. 300-400 manat arası maaşdır. Əsas odur, yəni, bir çox otellərdə nahar verilir. Hətta bir dəfə istirahəti var. Yəni, bu baxımdan yaxşıdır. Filosmani restoranı var. 405 manat arası xadimiyyə pul verir. Bundan da əlaqə saxlamaq olar. 057-87-79-82 Alim müəllim. 012-598-07-04 Bax, bu restoranda da yəni işləmək var. 9-10 saatdadır. Filosmani restoranı. Bundan da əlaqə saxlaya bilərsiniz. Dalga Beach Aquapark. Mərdəkan tərəfdir amma. Ora yaxın olanlar əlaqə saxlaya bilərlər. Yəni, bu baxımdan yəni elanlarımız çoxdur. Manar Oteli dedim bayaq. Turan restoranlar şəbəkəsi. Bunlara da bayaq baxmaq olar. Bu yəqin ki, bunlarda işçi tahatlı ehtiyac olacaq. 050-268-40-46 25-45 şəhərası Mərifət xanımla əlaqə saxlayırsınız. Aha, The Lake Palace Hotel. Bu, Binəqədisə də ola bilər, yaşamalıdır, yəni 2 dənə Lake Hotel var, 204 manat arası maaşdır. 20-45 yaş arasıdır. 050-500-54-54, Səbuhi müəllimlə əlaqə saxlayırsınız. 10-17-yə, 11-dən 8-yə, 20-45 yaş arası. Yəni, burada da işləmək olar, daim işin üçün yaxşıdır. Həmçinin burada Manor Oteli qəyət dedik, Azər Türk, Amelia Mebel Salonu var bir dənə, qonda nömrəsini bilim, hər ehtimala qeyd edeyim. Mebel Salonunda da var, 055-253-50-76, Sərxan müəllimə əlaqə saxlayırsınız, 9-dan 6-ya iş qıraqdır, 400 manat, normal maaşdır, karantin vaxtı üçün məncə işsiz geçin, daim iş yeri olaraq yaxşıdır. Həmçinin Rahat Supermarket də şəbəkəsinin burada əlaqə nömrəsi var. Bunu verim hər kəsə. Kim istəsə, yəni onların filialları çoxdur. 100 manatdan başlayır maaş. İş saatları azdır. 055-999-2099 Cümlər Tahirzadə. Cümlər xanımla əlaqə saxlayırsınız. 012-562-2068 Zəyin çatmışsa bundan da əlaqə saxlaya bilərsiniz. Rahat Supermarket də Yenə də dediyim kimi, kanalımıza abunə olursunuz, zıngrov işarəsini vurun ki, yeni elanlarımız olduqdan xəbərdar ola biləsiniz. Səhifəmizə abunə olmağı unutmayın. Yəni, başqa dostlarınızla, tanışlarınızla da səhifəmizi, kanalımızı məsləhət görün. Yeni-yeni işlər olduqdan paylaşacaq, uğurlar hər birinizdə. Xeyirli uğurlar olsun.